Mürsəl Bədirov 27 oktyabr 1931-ci ildə Dağıztanda anadan olub. Orta təhsilini Dağıztanda alıb. 1951-ci ildə Azərbaycan Milli Konservatoriyasının vokal şöbəsinə daxil olub. Tələbə vaxtı opera tamaşalarında epizodik rollarda oynayıb. 1956-cı ildə təhsilini başa vuran Mirsal Bədirov opera və balet teatrında solist kimi fəaliyyət göstərib. Mirsal Bədirov teatrda işlədiyi illərdə bir çox tamaşalarda fərqli obrazları canlandırıb. O, George Bizet-in Carmen, Pyotr Çaykovski-nin Yevgeni Oniqin, Giacomo Puccini-nin Tosca və Cio-Ciosan, Charles Gounod-un Faust, Sergey Rakhmanynov-un Aleko Leo Delibin Lakme, Ivan Tserinskiyin İnsanın taleyi, Pucciniyinin Tosca'sı, Boris Zeydmanın Alay oğlu operalarında ifa edib. Mürsəd Bədirov həmçinin Azərbaycanlı bəstəkarların da yaradıcılığına müraciət etmişdir. O, Uzeyirbəy Hacıyevovun Koroğlu, Leyli və Məcnun, Məcnun Müslümbəy Maqamayevun Şah İsmail, Cahangir Cahangirovun Azad Kratemirovun Sevil, Ramiz Mustafayevin Vaqif, Süleyman Ələskərovun Bahadır və Sona operalarında da ifa edib. Opera müğənnisi Mirsal Bədirov 1972-ci ildən etibarən konservatoriyanın vokal kafedrasında çalışıb. Həbə 1992-ci ildə professor elmi adını almışdı. Mirsal Bədirov 2003-cü il fevral ayının 26-sında Bakı şəhərində vəfat edib.